Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Bugünkü bu gördüyünüz zakazları bir gözəl insan, gözəl bəy, gözəl həyat yoldaşı zakaz eləyib ki, öz həyat yoldaşına ki, ad günüdür xanımın, yəni öz ad günü günü işləməsin. Yəni alqışlamağa dəyər, halal olsun belə bəylərə, belə ailə həyatı yaşayanlara gözə gəlməyəsiz inşallah. Halal olsun. Zakaz eləyib ki, həyat yoldaşı işləməsin öz ad günü günü. Burada nə var? Aşqaradır, plovdur, dolmadır. Bir də gözəl bir dənə tort. Bunları hamısını siz üçün paylaşmışam. Buradan demək istəyirəm ki, ad günü münasibəti ilə sizi təbrik eləyirəm. Dəfələrlə mənə zakaz eləyirsiniz, var olun, öpürəm sizi, bağrıma basıram. Və siz xanımlar, bəylər, ad gününüzdə nə edirsiniz? Bir də videomu bəyənib bir takip atsaz çox sevinərəm.